Özüm şəxsi təsərrüfatım var. Xocavənd rayonunun istiqamətində köhnə təmas xəttindən biz tərəfə, yəni firma arendiyə götürmüşdük. Öz təsərrüfatımı otararkən miniyə düşmüşəm. Miniyanın düşəndə sağ ayağımı itirmişəm, sol budumdan yaralanmışam, əlim yaralanıb. Azərbaycanda miniyə düşənlərin sayı 3000-ə yaxındır. Son döyüşlərdə olan mina qurbanlarını hələ qeydə ala bilməmişik, çünki onların qiymətləndirilməsi, əlilliyinin təyin olunması prosesidir. Bu 3000 nəfərin 525 nəfəri həlak olur. Bizdə təkcə həlak olanların sayı Ermənistanda miniyə düşənlərin sayına demək olar ki, bərabərdir. Anar Hüseynov bir neçə gün əvvəl mina partlaması nəticəsində bir anda iki qardaşını itirib. Özü, atası və bir tanışı isə əlil olublar. Mənim iki qardaşım Hüseynov Bayram, Hüseynov Razi Akioğlu. Öz kəndimiz Ağdamların Yusuflanlı kəndinə, Qəbsanlığa, Bayramqaba ziyarətçilərə gedən zaman orada miniyə düşmüşdü. Və mən Anar Hüseynov Anar Akioğlu, mənim atam Hüseynov Akim Muxtaroğlu. Və bir qonşuqətdən yoldaş Bəhruz Nadiroğlu getdik bunların da onlar hələk olmuşdu. Gedib bunları çıxardan zaman biz də miniyə düşmüşdük. Miniyə düşən zaman mən sol qılçamı itirdim. Atam iki qılçasını itirdi və o yoldaş olan Bəhruz sifət layihəsini itirmişdi. Hazırda 10.000 kvadrat kilometrə qədər ərazidə mina təhlükəsi var. Hətta Anamanın açıqlamasına görə ermənilər eyni yerdə üst-üstə 3-4 mina bastırıb. Yəni azad olunmuş torpaqlara ehtiyatsız qoyulan hər addım insanları bu təhlükəyə daha da yaxınlaşdırır. Bilmədikləri ərazilərə kesməsinlər, bilmədikləri əşyalara toxunmasınlar, fəsadlar pisdir, çətindir. Gedən hamısı deyir bizim kimi. Hüseynov Bayram kimi, Hüseynov Razı kimi həyatını itirəcək, Hüseynov Anar, Hüseynov Akif kimi qılçaların, Quliyə Bəyruz kimi sifətin itirəcək. Heç kimə mən məsulat bilmirəm. Daxili İşlər Nazirliyi və Anama əhalini azad olunmuş ərazilərə nəzarətsiz səfər etməkdən çəkinməyə, naməlum və şübhəli əşyalara toxunmamağa çağırır. Eyni zamanda xəbərdarlıq edilir ki, bu ərazilərə təhlükəsiz səfər imkanlarının yaradılacağı müddətə qədər vətəndaşların buraya daxil olmaları müvəqqəti olaraq qəti şəkildə qadağan olunub. Dövlət çox arzusundadır ki, bu işlər tezliklə başa çatsın və vətəndaşlarımız öz ata-baba yurdlarına qayıtsınlar. İndiki halda bu dövlətin mövqeyi və insanlarımızın o ərazilərə getmək istəmələri təhlükədir. Və baş verənlər və insanlarımızın ölümü ilə, vətəndaşların ölümü ilə nəticələnən bu hallar onu deməyə əsas verir ki, ərazidə ciddi təhlükə var və bütün vətəndaşlarımız bu riski nəzərə almalıdırlar. Anamanın məlumatına görə 2020-ci il sentyabrın 27-sindən bugünə qədər 1500 hektardan çox ərazi yoxlanılıb. 10.000-ə yaxın piyada və tank əleyhinə mina, 7.000-dən artıq hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Lakin Ermənistanın mina xəritələrini təhvil verməkdən imtina etməsi bu işi ləngidir. Atəşkəsin imzalanmasından 3 aydan çox müddət keçməsinə baxmayaraq, hələ də Ermənistan tərəfindən Azərbaycana minalanmış sahələrlə bağlı heç bir sənəd, sxem, xəritə və ya sənəd verilməmişdir. Xarici politoloqlar da hesab edir ki, bugün Azərbaycana minalanmış ərazilərin xəritələrinin verilməməsi üçtərəfli bəyanatların həyata keçirilməsində əsas problemdir. Rusiyalı politoloq, Siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Markovun fikrincə, Ermənistanın mina xəritəsini verməməsi yalnız razılaşmaların kobud şəkildə pozulması deyil, həm də böyük cinayət aktıdır. Bu xəritələrin verilməməsi evlərinə qayıtmağa can atan çox sayda mülki şəxsin, eləcə də hərbiçilərin ölümünə səbəb olur. Demək olar ki, bütün erməni zabitləri Sovet nizamnaməsinə uyğun təhsil alıblar. Və həmin qaydalarda minalanmış ərazilərin xəritələrinin iki surətdə tərtib edilməsi ciddi şəkildə tapşırılır. Həmin xəritələrdən biri bölmədə qalır, digəri isə baş qərargahın xüsusi şöbəsində saxlanılır. Buna görə şübhəsiz ki, bütün bu xəritələr ermənilərdə var.
Hazırda vacib məsələ Azərbaycanın azad edilmiş torpaqlarının minalardan təmizlənməsi ilə bağlıdır. Çünki yalnız bundan sonra bu ərazilərin istənilən iqtisadi inkişafı barədə danışmaq olar. Lakin Ermənistan xəritələri təqdim etmir və bu beynəlxalq hüquqa əsasən hərbi cinayətdir. Azərbaycan vətəndaş cəmiyyəti və rəsmi səviyyədə bir neçə dəfə beynəlxalq təşkilatlara müraciət edərək onları Ermənistana mina xəritələrini verməklə bağlı təzyiq göstərməyə çağırıb. Hazırda rəsmi İrəvanın bu cinayətkar davranışı regionda sülh proseslərinə və təhlükəsizliyə ciddi əngəl olur və Ermənistanın özünü də sülhün faydalarından yararlanmaq imkanlarından məhrum edir.